Azərbaycanda bütün növ pensiyalar indeksləşdirilərək artırıldı. Mina terroru davam edir. Tərtərdə daha bir sakin minaya düşdü. İrəvanda partlayış. Xəsarət alanlar var. Rusiyaya partlayıcı vasitələr keçirməyə çalışan Ermənistan vətəndaşları saxlanıldı. Yunanıstanda fermerlər yolları bağladı. Onların tələbi nədir? Qremi mükafatının sahibləri müəyyənləşdi. Hər vaxtınız xeyir olsun. ATV Xəbərin saat 15-ə olan buraxılışını təqdim edirik. Studiyada Aydan Şəliyevadır. Azərbaycanda bütün növ pensiyalar indeksləşdirilərək artırılıb. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi məlumat yayıb. Bildirilib ki, dövlət başçısının imzaladığı yeni əmək pensiyalarının indeksləşdirilməsi haqqında sərəncamla 2024-cü il yanvarın 1-nədək təyin edilmiş bütün pensiyalar 2023-cü il üzrə orta aylıq nominal əmək haqqının illik artım tempinə uyğun olaraq 11,2% indeksləşdirilməklə bu il yanvarın 1-dən artırılır. Yanvar ayı üzrə pensiyalara edilmiş artımlar fevral ayının pensiyası ilə birgə ödənəcək. Tərtərdə heyvan otaran şəxs minaya düşüb. Bugün səhər saatlarında əvvəllər təmas xətti olmuş Tərtər rayonunun Göyarx kəndi ərazisində baş verən partlayış nəticəsində 58 yaşlı Azər Məmmədov xəsarət alıb. Yaralı Bərdə rayon mərkəzi xəstəxanasına təxliyə edilib. Onun sol ayağı amputasiya edilib. Prokurorluq əməkdaşları hadisə yerinə baxış keçiriblər. Faktla bağlı araşdırma aparılır. Xüsusi təyinatlı qüvvələrin hissə və bölmələri ilə şiddətli soyuqlarda döyüş əməliyyatlarının aparılması mövzusunda taktiki xüsusi təlim keçirilib. Təlimdə ərazinin maketi üzərində tapşırıqlar dəqiqləşdirilib, yüksək dağlıq ərazidə və şiddətli soyuqlarda taktiki yerdəyişmə fəaliyyətləri yerinə yetirilib. Şərti düşmən müdafiəsinin yarılması, dayaq məntəqəsinin ələ keçirilməsi, ilk tibbi yardımın göstərilməsi və yaralının döyüş meydanından təhlükəsiz təxliyəsi üzrə tapşırıqlar yerinə yetirilib. Təlimdə şəxsi heyətin qarşısına qoyulan tapşırıqlar yüksək peşəkarlıqla icra olunur. Davam edirik. Mərkəzi Seçki Komissiyası tərəfindən seçicilər üçün bütün imkanlar yaradılıb. 1000 məntəqədə web kameralar quraşdırılıb. Seçki günü həmin məntəqələrdəki prosesi onlayn rejimdə də izləmək mümkün olacaq. Bu sözləri Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov MDB-nin baş katibi Sergey Lebedevlə görüşdə deyib. Mərkəzi Seçki Komissiyasının sədri bildirib ki, ölkəmizdəki seçkiləri müşahidə etmək üçün 790 beynəlxalq müşahidəçi qeydiyyatdan keçib. Qonaqların diqqətini o da çatdırılıb ki, ilk dəfə olaraq seçkilər Azərbaycanda bütün ölkə ərazisini əhatə edəcək. MDB-nin baş katibi Sergey Lebedev MDB müşahidə missiyasının Qarabağda və Şərqi Zəngəzurda da prezident seçkilərini izləyəcəklərini bildirib. На протяжении прошедших недель 8 наблюдателей. Ötən həftələr ərzində missiya qərargahının rəhbərliyi ilə 8 müşahidəçi Azərbaycanın regionlarına səfər edib. Dairə seçki komissiyalarının fəaliyyəti seçki məntəqələrinin yaradılması ilə tanış olublar. Bizim ümumi məqsədimiz var. Seçkilər elə təşkil olunsun ki, seçicilər, yəni Azərbaycan vətəndaşları öz iradələrinə sərbəst ifadə etmə hüququna malik olsunlar. Seçki qabağı hazırlıq prosesi o təəssüratı yaradır ki, təşkilatçılıq yüksək səviyyədədir. Hər şey planlı şəkildə, ən əsası Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun formada aparılır. Biz müşahidəçi kimi öz işimizi görəcəyik. Komandamızda 160-dan çox müşahidəçi yer alıb. Onlar peşəkar insanlardır və öz işlərini yaxşı bilirlər. Sabahdan növbədən kənar prezident seçkiləri ilə əlaqədar seçki qabağı təşviqat başa çatacaq. Fevralın 6-sında saat 8:00-da təşviqatın aparılması dayandırılacaq. Fevralın 7-sində Azərbaycanda növbədən kənar prezident seçkiləri keçiriləcək. Qeyd edək ki, seçki qabağı təşviqat zamanı yanvarın 15-dən prezidentliyə namizədlərə debat üçün ictimai televiziya və ictimai radioda hər birində 3 saat olmaqla ümumilikdə həftəlik 6 saat ödənişsiz vaxt verilib. Seçki günü yaxınlaşdıqca məntəqələrdə bütün hazırlıq işləri yekunlaşır. Təcridxanalarda seçicilər üçün yaradılan şəraitdən əməkdaşımız Səbinə Şükürova danışacaq. 7 fevral prezident seçkiləri günüdür. İstisnasız hər bir Azərbaycan Respublikasının vətəndaşı bu seçkilərdə yaxından iştirak edəcək. Hazırda Bakı İstintak Təcridxanasındayıq. Bəs görəsən, burada saxlanılan şəxslərə seçkilərdə iştirak etmək üçün hansı şərait yaradılıb?
Geniş səs vermə otağı 6 kabinə, 2 səs vermə qutusu, yazı ləvazimatları və zəruri avadanlıqlarla təchiz edilib. Bir neçə lövhədə isə seçki ilə bağlı bütün zəruri məlumatlar yerləşdirilib. Məntəqənin tərkibi tam hazırlanıb, katiblər, üzvlər seçilmişdir və xüsusi siyahıya alınmışdır. Ona görə də hələlik heç bir problem yoxdur. Seçki dairəsi ilə mütəmadi olaraq əlaqə saxlanılır və müəyyən iclaslar təşkil olunub orada getmişik, iştirak eləmişik. Ona görə tam səmimiyyətlə deyə bilərəm ki, seçkiyə tam hazırıq. İstintak təcridxanası olduğundan seçki günü burada neçə nəfər olacağını dəqiq bilmək mümkün olmasa da ciddi hazırlıq işləri görülüb. Bundan əvvəl də çöldə azadlıqda olarkən seçkilərdə iştirak etmişdim. Heç bir fərq yoxdur. Eyni məntəqələr, eyni təşviqat, təbliğat kampaniyaları aparılıbdır. Namizədlərlə yaxından tanışıq, onların Wikipediyaları ilə tanışıq. Seçki günü bizə məlumdur, 7 fevral seçkilər günüdür. Biz də namizədlər siyasında olan namizədləri birinə öz səsimizi verəcəyik. Hamısı geniş şəkildə izah olunubdur ki, seçki necə keçiriləcək, necə səs verəcəksiniz. Bütün maarifləndirmə işləri ilə də tanışıq. Ərazidə lövhələr quraşdırılıb. Bakı İstintak Təcridxanasının ərazisində bütün maarifləndirmə işlərlə tanış olmuş. Hal-hazırda bütün demək olar ki, təcridxana boyunca plakatlar, seçicilərimiz, prezident namizədlərinin hər birinin məlumatları var. Adlarımız, soyadlarımız, hansı məntəqədə yaxınlaşıb səs verəcək, hər biri məlumatlandırılıbdır. İçəri tək-tək daxil olacaq, kabinəyə yaxınlaşacaq, blankı götürüb kabinəyə yaxınlaşacaq, istədiyimiz seçicimizi seçəcək, hazırlaşıb şəffaf qutuya atacaq. Fevralın 7-sinə də təcridxanada olacaq şəxslərin hamısının adı artıq siyahıya salınıb. Seçkilərə start verilən ilk gündən nəzərdə tutulan bütün işlər vaxtında yerinə yetirilib. Səs vermək hüququna malik olan bütün məhkum və həbs edilmiş şəxslər üçün müvafiq nümunədə şəxsiyyətlərini təsdiq edən vəsiqələr hazırlanmışdır. Səs vermənin keçiriləcəyi nəzərdə tutulmuş mühafizə alayında və pendensiar müəssisələrdə yaradılmış məlumat görüşələri seçki qabağı təşviqat materialları ilə təchiz edilmişdir. Necə deyərlər, Azərbaycan vətəndaşı olan hər kəs olduğu yerdən, statusundan və kimliyindən asılı olmayaraq səs vermə hüququndan istifadə edə biləcək. Səbinə Şükürova, Etibar Qurbanov, Ceyhun Hüseynli, İTV Xəbər. İki gündən sonra keçiriləcək növbədən kənar prezident seçkilərində Azərbaycanda az sayılı xalqların nümayəndələri də səs verəcəklər. Qəbələnin Nic qəsəbəsində yaşayan udilər arasında ilk dəfə səs verənlər də olacaq. Əməkdaşımız Rasim İslamovun hazırladığı reportajı təqdim edirik. Qarşıdan gələn prezident seçkilərlə əlaqədar qəsəbədə 3 seçki məntəqəsi fəaliyyət göstərir ki, burada da udilər öz səs vermək hüquqlarından səmərəli istifadə edəcəklər. Nic qəsəbəsindəki 59 saylı seçki məntəqəsi önündə aktivlik müşahidə olunur. Seçicilər məntəqəyə gələrək adlarının siyahıda olub olmamasını yoxlayır. 1412 seçicinin səs verəcəyi məntəqədə hazırlıqlar başa çatıb. Seçici siyahısında adını dəqiqləşdirmək üçün gələnlərdən biri də Feliks Ceyranovdur. 44 günlük vətən müharibəsində iştirak etmişəm. Mənim kimi onlarla qardaşlar getdiyi, canından keçdiyi bu 44 günlük müharibəyə iştirak edib, qalib də olduq, sözümüz deyib gəldi ora. Bir də ki, bu qarşıdan gələn prezident seçkimizi fəal iştirak edəcəyik. Müsahibin Venera Antonova isə qəsəbənin tanınmış ziyalı ictimai fəallarındandır. O, ailəsi və yaxınları ilə birlikdə 58 saylı seçki məntəqəsində səs verəcəyini deyir. Bu məntəqədə isə 1082 seçici var. Onlardan 10 nəfər gənc ilk dəfə səs verməyə qatılacaq. Bir Azərbaycan vətəndaşı kimi biz hamı hazırlaşırıq, seçki ərəfəsidir. Yəni biz ən yüksək səviyyədə çalışırıq ki, bu seçkini keçirdək. Mən özüm UDİ nümayəndəsi kimi demək istəyirəm ki, UDİ-lər bir asaylı xalq kimi, yəni bu Nic qəsəbəsində yaşayırlar. Biz yəni Azərbaycan bizim üçün ən doğma vətənimizdir. Qəsəbənin tam mərkəzində yerləşən 57 saylı seçki məntəqəsində də seçkiyə hazırlıq işləri yekunlaşmaq üzrədir. Burada qeydə alınan seçici sayı isə 1445 nəfərdir. Nic qəsəbə tolerant bir qəsəbələrdən biridir. Burada müxtəlif millətlər yaşayır, udilər, ləzgilər və s. Biz əsrlərlə, azərbaycanlılarla birgə yaşayırıq. Həm xeyirlərdə, həm şərlərdə fəal iştirak edirik. Qarşıdan gələn seçkiyə ayın 7-sində hamı fəal iştirak edəcək.
Qeyd edək ki, Nic qəsəbəsindəki 117 saylı Oğuz Qəbələ Şəki Dairə Seçki Komissiyasında 3 seçki məntəqəsi fəaliyyət göstərir. Bütün məntəqələrdə seçkiyə hazırlıq işləri görülüb, lazımi avadanlıqla təmin edilib. Rasim İslamov, Bəxtiyar Atayev, Aysən Ələkbərova, İTV Xəbər, Qəbələ. Avropanı isə etiraz dalğası bürüyüb. Bu dəfə Yunanıstanda aksiyalar baş qaldırıb. Kənd təsərrüfatı sahəsində vəziyyətin qənaətbəxş olmadığından şikayətlənən fermerlər yolları bağlayıb. Bəs hökumətin məsələyə münasibəti necədir? Növbəti sürət bu barədədir. Avropada bir sıra ölkələrdə davam edən fermerlərin etiraz aksiyaları fonunda Yunanıstan fermerləri də nümayişlərə başlayıb. Fermerlər etiraz əlaməti olaraq Salonik-Mudanya magistral yolunu traktorlarla bağlayıblar. Etirazlar on minlərlə insanın iştirak etdiyi ölkənin ən böyük sənaye sərgisi olan Agrotikadan başlayıb. İddətlənmiş fermerlər yollara şabalıt və alma ilə dolu yeşiklər atıblar. Avropa İttifaqı yaşıl gündəliklə bağlı danışır. Bununla bərabər, üçüncü ölkələrdən yoxlanışsız, məhdudiyyətsiz idxalı görürük. Məsələn, Misirdən idxal olunan kartof necə və hansı vasitələrlə ölkəyə gəlir? Tunisdən gələn pomidor, Türkiyədən gələn sarımsaq, limon və s. məhsullar. Biz bu ölkədə ticarətlə bağlı düz olmayan qaydalarla çalışırıq. İnoitəs ki, felimənəz qraməs. Hər bir hökumət sosial qruplar arasında illərdir tətbiq etdiyi xəyali və məqsəd yönlü qaydaları nə vaxtsa ləğv etməlidir. Biz bu gün bura Çin səddi kimi divar olmağa gəlmişik. Müqavimət göstərməliyik. Çünki tarladan rəfə qədər qiymət artımı haqqında tez-tez eşitdiyiniz bu bədnam ifadələrdən bezmişik. Fermerlər hökumətin kənd təsərrüfatı sahəsində vəziyyətin yaxşılaşdırılması üçün bəyan etdiyi addımlardan narazıdır. Başnazir Kiriakos Mitsotakis may ayından sentyabra qədər elektrik enerjisinin qiymətində fermerlərə 10% güzəş ediləcəyini açıqlayıb. Eyni zamanda fermerlərə günəş panellərinin quraşdırılması üçün subsidiya ayrılacağını bildirib. Lakin fermerlər bu vədləri yetərli saymırlar. Aksiyanın daha da genişlənəcəyi gözlənilir. Günlərdir Çilidə davam edən meşə yanğınları 100-dən çox insanın həyatına son qoyub. Yanğınla mübarizə isə çətinləşir. Vəziyyət o həddə çatıb ki, ölkə prezidenti sakinləri xilas edicilərə kömək etməyə çağırıb. Çilidə günlərdir davam edən meşə yanğınları qurbanlarının sayı artmaqda davam edir. Artıq təbii fəlakət nəticəsində ölənlərin sayı 100 nəfəri ötüb. Ölkədə yanğına məruz qalan ərazilərin sayı 165-ə yüksəlib. Ümumilikdə alov 40 min hektardan çox sahəni əhatə edib. Ən çətin vəziyyət Valparaiso bölgəsindədir. Təbii fəlakət nəticəsində bu ərazidə təxminən 14 min ev məhv edilib. Burada mənim emalatxanam var idi. Gördüyünüz kimi, iş yerim tamamilə məhv edilib. Mən evimi, hər şeyimi itirdim. Bizim köməyə ehtiyacımız var. Bizə təchizat, geyimlər və ev heyvanlarımız üçün yemək lazımdır. Çili prezidenti Gabriel Boric meşə yanğınları ilə əlaqədar Valparaiso bölgəsində fövqəladə vəziyyət elan edib. Boric təbii fəlakət qurbanlarının sayının artacağını da istisna etməyib. Dövlət başçısı yanğınlarla mübarizə üçün hökumətin lazımi resurslara malik olduğunu bildirib. Boric sakinləri xilas edicilərlə əməkdaşlığa da çağırıb. Yanğın çox sürətlə irəliyir. Üzləşdiyimiz yüksək hava temperaturu və güclü külək alovla mübarizəni xeyli çətinləşdirib. Əgər siz təxliyə olunmalısınız deyirlərsə, yubanmayın, məqsədimiz sizi qorumaqdır. Xatırladaq ki, El Niño hava fenomeni bu il Cənubi Amerikanın qərbində quraqlığa və normadan daha yüksək temperatura səbəb olub ki, bu da meşə yanğınları riskini artırıb. Təkcə yanvarda Kolumbiyada baş verən yanğınlar nəticəsində 17 min hektardan çox meşə sahəsi məhv edilib. Bu saata çatdıracağımız məlumatlar bunlardan ibarət idi. Sağ olun, salamat qalın.